Bütün dünya çəlbəcəri tərk edən ermənilərin qanunsuz olaraq məskunlaşdıqları evləri, eləcə də məktəbləri, tibb müəssisələrini yandırması, malqaranı kəsərək leşlərini geniş ərazilərə yayması, ağacları doğrayaraq ekolojiyaya ciddi zərər vurması, bir sözlə, Kəlbəcər boyda bir ərazidə daşı daş üstündə qoymadıqlarının şahididir. Demək olar ki, ermənilərin Kəlbəcərdə törətdikləri vəhşiliklər indi bütün dünyanın gündəmindədir. Və dünya erməniliyin bu əməlinə şok yaşayır. Hətta xarici jurnalistlər belə Kəlbəcərdə məskunlaşdırılmış 2,5 min erməninin bu əməllərini ifadə etməkdə çətinlik çəkirlər. Yalnız qəbilələr insan sürüsü belə barbar addımlara imza ata bilər. Bunun ardınca ermənilər eyni addımları Ağdamda da təkrarlamağa başladı. Lakin maraqlıdır ki, onlar öz vəhşiliklərini ört-basdır etmək üçün proseslə bağlı həqiqətə uyğun olmayan məlumatlar yayırlar. Güya ki, Azərbaycan ordusu razılaşmada nəzərdə tutulmayan yerləri də ələ keçirir. Evlərdən çıxan ermənilərə isə öz əşyalarını götürməyə icazə vermir. Təbiidir ki, bütün bunlar hamısı yalandır. Bəs ermənilərin bu cür informasiyanı tirajlamaqda məqsədi nə ola bilər? Söylənən fikirlərlə bağlı politoloq Rəşad Bayramov başı xəbəri açıqlamasında deyib ki, bütün bunlar əlbəttə erməni təbliğatının növbəti uydurmasıdır. Biz müharibə dönəmində ermənilərin necə yalanlar uydurduqlarını şahidi olduq. Onların istifaya girən generalları belə müharibə zamanı yalan informasiyaları tirajladıqlarını etiraf etdilər və maraqlıdır ki, bunu müharibə qanunları ilə izah etməyə çalışdılar. Biz bu milləti yaxından tanıdığımız üçün bilirik ki, onların yalan siyasəti yalnız müharibə dönəmini əhatə etmir. Nə varsa saxtalaşdırırlar. Özlərinə saxta tarix yaratmaqdan tutmuş, başqa xalqların nəyi varsa öz adlarına çıxmağa kimi. Uzun illərdir ki, biz bu yalanlarla mübarizə aparırıq. Ermənistanın üzərinə götürdüyü öhdəlikləri necə yerinə yetirdiyi göz qabağındadır. Həmin ərazilərdən xarici jurnalistlərin çəkdiyi sujetlərdən də onların vəhşilikləri aydın görünür. Onlar faktiki olaraq işğal edilmiş ərazilərdən çıxarkən bu vəhşilikləri törədirlər. Azərbaycan hərbiçiləri bu prosesə müdaxilə etmir. Bilirsiniz ki, bu məsələ ilə Rusiyanın sülh məramları məşğul olur. Ərazilərin boşaldılması əldə olunan razılaşmanın bəndlərinə uyğun həyata keçirilir. Yəqin ki, ermənilər belə yalan məlumatları yaymaqla öz vəhşiliklərini pərdələməyə çalışırlar. Eyni zamanda sazişin müddəalarını pozmağa bəhanə axtarırlar. Ancaq bunların heç bir faydası olmayacaq, çünki Ermənistanın bu sazişə əməl etməkdən başqa çarəsi yoxdur. Və hesab edirəm ki, erməni mediası belə yalanları tirajlamaqla özünü daha da gülməli vəziyyətə salmış olur.